Əziz izləyicilər, baxın, bu kontakt homun çəki deyir, 20 manatdır. İndi mən istəyirəm bu 20 manat nə üçün ödəniliyib. Deməli, bir yarım bundan öncə bu qardaş Babək Cəfərov. Deməli, gedib kontakt homdan kredi götürüb, 250 manatlıq telefonu aya hər ay 27 manat ödəmək şərti ilə deməli, bu hərə ödəyirdi. Son ödəmə tarixi ayın 24-də olub, 24 mart. Ödəyib fonunu qutarıb, deməli, kreditini. Lakin bir gün sonra, ödəmə müddətindən sonra bunun telefonu bağlanır. Zəng çatmır bu adama. Bu adam da qalıb belə, buna nə zəng çatır, nə bu özü zəng edə bilmir, qalıb belə. Və gedib öyrənib ki, belə sim kartı xərəbdir, ya yanıb, ya bilmir. Akasısa, sən demə, heç bir sim kart problemi deyilmiş. Contact Home öz başına götürüb uşağın telefonunu deaktiv edib. Nəyə görə deaktiv edib? Ona görə ki, güyamış bu telefon bütün bu vaxt ərzində Contact Home balansındaymış. Və indi o balansdan çıxır, düşür... Babək Cəfərovun bu adına sən deməmiş, akazı bunun adında deyilmiş, yəni kredit ödəyənin şəxsi adında deyil, mülki deyilmiş bu. Və bu adam təzədən bunu aktiv etməlidir. Yəni telefon elə bir e-mail kodu aktiv etməlidir. Yəni bu necə oldu ki, bu telefon bugünə kimi bir il yarım aktiv olunmuşdur, indi birdən deaktiv olur, təzədən aktiv olur və bunu aktivləşdirmək üçün Contact Home insanlardan 20 manat pul istəyir. Bu, nə dərəcə düzgündür və hansı etik normala sığır? Mənim sualım buna ibarətdir. Və hesab edirəm ki, telefonla bağlı Contact Home-dan ümumiyyətlə telefon almaq dəyməz. Çünki bu adam bu illər ərzində 500 manatdan artıq pul ödəyib. 250 manatlıq telefona. Bu azmış kimi, hələm gəlib 20 manat da ödəyib. Hesab edirəm ki, yəni, telefonla Contact Home-a yaxınlaşmaq lazım deyil.